Arzu! Arzu! Azərbaycan Respublikası Cinayət Məcəlləsində qadını nikaha daxil olmağa məcbur etmə və nikah yaşına çatmayan şəxsə qarşı eyni əməllər cinayət tərkibi yaradır. Azərbaycan Respublikası Ailə Məcəlləsinə əsasən, valideynlər uşaqların mənəvi inkişafına, fiziki və psixi sağlamlığına xələl yetirməməlidirlər. Uşaqların tərbiyə və təhsilinə aid olan bütün məsələlər onların rəyi nəzərə alınaraq həyata keçirilir. Qanunla gücümüz bərabərdir.